Görüs yaxınlığında Laçın rayonu ilə sərhəddə yerləşən Knatsax kəndindəki erməni hərbiçilər Azərbaycan hərbiçilərinin onları dörd tərəfdən əhatəyə aldığını deyir. Bu barədə Publika AS erməni mediasına istinadən yazır. Bildirilir ki, kəndin ətrafında kiçik erməni postu qalıb. Azərbaycan hərbiçiləri erməni hərbiçilər üzərində kəskin üstünlüyə malikdirlər. Azərbaycan hərbiçiləri istədikləri vaxt bizim postu tuta bilərlər. Dörd tərəfdən mühasirəyə alınmışıq. 100 metr məsafədə Azərbaycan əskəri dayanır. Onların bayrağı dalğalanır deyə erməni hərbiçilərdən biri söyləyib. Qeyd edək ki, Ermənistanın işğal dövründə Laçın rayonu istiqamətində irəli çəkdiyi dövlət sərhədi sərhədin demarkasiyası zamanı əvvəlki yerinə qaytarılıb. Nəticədə Knatsax kəndi ordumuzun müşahidə nəzarətinə düşüb.